Salam hörmətli izləyicilər. Bu gün mən Popo nahiyəsinin lipofillingi, yəni pi ilə doldurulması haqqında danışmaq istərdim. Bu olduqca yayğın bir prosedurdur. Ümumiyyətcə öz pi ilə bədən nahiyələrinin korreksiyası olduqca sürətlə yayılan, olduqca sürətlə populyarlaşan bir metoddur. Yəni bu metod əslində ciddi tibbi təməllərə dayanır. Yəni bədənin müxtəlif nahiyələrindəki artıq pilərin götürülməsi, deyək ki, qarında, göbəkdə, beldə, ya qollarda, ya başqa nahiyədə olan artıq pilləri biz liposaksiya vasitəsilə çəkirik. Sonra pilləri təmizləyərək bədənin deyək ki, böyüdülməsi, iri olması gərəkən nahiyələrinə köçürdürük. Bu pilər olduğu kimi köçürülmür. Ümumiyyətcə o liposaksiyada əldə edilmiş lipoaspiratın böyük əksəriyyəti köçürmək üçün yararlı deyil. Yəni o təmizlənməlidir. Xüsusi bir işləmə tabi tutulur. Onun tərkibindəki yağ parçaları, onun tərkibindəki mayələr, qan, ölü hüceyrələr təmizlənir. Sadəcə və sadəcə canlı pi hüceyrələri toplanaraq bədənin müxtəlif nahiyələrinə, deyək ki, popo nahiyəsinə köçürülür. Lipofillingin çatışmayan cəhəti onun qeyri-məhdud böyük miqdarda həyata keçirilməsinin mümkünsüzdür. Yəni bir nahiyəyə siz deyək ki 400-500 ya 300 millin pi vura bilməzsiniz. Çünki o canlı hüceyrədir. O vurulan yerdə canlı toxumaya tutunmalıdır ki, yaşasın. Yəni deyək ki, məsələn, bir toxumadırsa, onu biz qat-qat nazik halda pi hüceyrələrini vura bilərik, köçürdə bilərik ki, onlar tutsun. Yəni bu mənada deyək ki, məsələn, popo nahiyəsinə yəqin ki 200 millindən artıq pi hüceyrəsi köçürtmək mümkün deyildir, tutmayacaq, o orada çapıqlaşmaya, müxtəlif problemlərə səbəb olacaq və burada ən yaxşı metod bunun təkrarlanmasıdır. Deyək ki, bir seans köçürdüldü, ehtiyac olduğu təqdirdə ki, ehtiyac olur, ikinci və üçüncü seansda pi toxuması köçürülə bilər. Pi toxumasının üstünlüyü yumşaq olmasıdır, o deyək ki, silikon və ya başqa implantlar kimi yad maddə xüsusiyyətlərinə malik deyil və pi toxuması lipofillingin ən gözəl olduğu yer isə bir həkim kimi mən düşünürəm ki üz nahiyəsidir. Çünki üz nahiyəsində az miqdarda 5, 10, 8, 2, 3 qramlarla çox gözəl dodaqların, yanaqların, üzdəki qırışıqlıqların korreksiyasını həyata keçirmək mümkündür. Popo və baldır kimi böyük miqdarda pi hüceyrəsi lazım olan yerlərə isə biz bunu bir yox, bir neçə seans az-az eləməyimiz faydalı və məsləhətlidir.